Bu günki söhbətimin əsas mövzusu dünya siyasəti və biz Türklərə təsir olunacaq. Uzun müddət müşahidələrimin məhsulu olaraq xüsusi qeyd eləmək istəyirəm ki, ümumi götürdükdə dünyada gedən siyasətin görünməyən tərəfi ilə tanışlıq ə gərəkdi, lazımdır və bunu hər birimiz qəbul edib öyrənməliyik. Biz Türklərdə bu proses necə gedir? Yəni belə yaş baxımından böləndə mən belə deyərdim ki, 25 yaşa qədər olanlarımızı əgər biz dünya siyasəti ilə yaxından tanış etdikdə və o bu siyasəti dərk etdikdə çox qəribə bir proses alınır. Ümumiyyətlə biz son 300 il demək olar ki, böyük mənada dünyada aparıcı millətlərin gördüyü, göstərdikləri və tətbiq elədikləri siyasətlər həmsə kənarda qalıb yalnız bölgə maraqları çərçivəsində müvazi aparmışıq. Təbii ki, tək-tək fərdlərimiz bura daxil deyil. Mən ümumən bizdə olan ziyalı şohluğunu nəzərdə tutub deyirəm. Və bu müraciətim, bu paylaşmam yalnız ziyallarımıza aiddir. Deməli, 25 yaşına qədər olan. Hə. Türklər və türklərin dünya siyasətini dərk edənləri bir mənalı şəkildə sonradan fanatik olaraq qalır və ə, mən deyərdim ki, fanatikləşir. Səbəb səbəb ondan ibarətdir ki, ə, ümumi şəkildə qəbul olunma az olur. Dərk edənin ətrafında bir boşluq gördüyündən istər istəməz kitlədən çoxluqdan aralanır və bir fanatiklik özündə tərbiyə edilir deyərdim. 25 yaşından 45-50 yaşa qədər olan türklər də də proses mürəkkəb olur. Yəni bunlar da ə əgər bu yaşda olan ziyalılarımız dünya siyasetini, dünyada gedən siyasəti dərk edirsə, o ətrafında böyük bir boşluq hiss edir və bu boşluqdan boşluqdan faydalanaraq özünü bir ideoloq və bir aparıcı ə sıfatında görür və belə də fəaliyyətini davam elətdirir. Üçüncü təbəqə yaşlı e, nəslidir. Yaşlı nəslə də biraz vəziyyət mürəkkəbləşir. Yaşlı nəsil dünya siyasətini qoşulanda və dünya siyasətini dərk eləyəndə, dünyada aparıcı millətlərin gördüyü işləri dərk eləyəndə sözün həqiqi mənasında çıxılmaz vəziyyətdə qalır. Yəni bu dərk onu gətirir o, o mərhələyə çatdırır ki, yaşlı nəsil təbii ki, hardasa zialıdırsa, yeyinli bir doktordur, ya professor doktordur, ya akademikdir, ya hansısa bir ə, bir çox kitabların müəllifidir və ə, bütün də bunun fəaliyyəti və işi elə yönəldilibdi ki, bu ə, müəyyən qədər bölgədən qopa bilməməlidir. Və belə də böyüyüb. İndi birdən-birə Dünya siyasətini dərk eləyəndə və indiyə qədər bunun çəkdiyi zəhmətin e, bir boş iş olduğu və ya e, həll edici bir iş olmadığını dərk eləyəndə təbii ki e, psixoloq olaraq böyük gərginlik yaranır və bunlar özləri də istəmədən e, dünya siyasətinin e, dərki e, qəbul eləmək istəmirlər və ya müəyyən bir e, vasitə ilə e, Bunun dərk olunmasının əleyhinə olurlar. Bax bizdə ə, real durum, yəni bugünkü gerçəklik bizim ziyaullarda ta bu bütün xalqımıza aidddir. Bu istər qıpçaq olsun, istər finoqor olsun, istər ə, oğuz olsun. Yəni bütün ziyaalı təbəqə, yəni bizdə bu gün bu vəziyyətdədir. Bunun çıxış yolu, yəni biz Bir dəfəlik etiraf eləməliyik ki, vəziyyətimiz o qədər də gənəpək deyil. Yəni bu gün biz bir millət olaraq dünya civizasiyasının aparıcılarısı arasında olmaq olmalıyıq məqsədini bir yana qoyub yalnız əsayil xalqlara mənsub olan gələnəklər və Ə, ə tələb olunan işlərlə məşğul oluruq və belə də ömrümüzü başa vururuq. Bax bu gün bizdəki bu reallığı mən ona görə çatdırmaq istəyirəm ki, bu bizim bu gün Türk dünyasında turan mənəvi dövlətinin qurulmasına çox böyük əngəl olur. Hələ mən bunun ə, məmur sistemimizi nəzərə almıf deyirəm. Bir əliliklə hər, hər birimiz Ə, mütləq ə, dünyada gedən dünyanın sivilizasiyasına aparan aparıcılar sırasında olmalıyıq ə, qərarını özümüzdə ə, qəbul etməliyik. Diqqətinizə görə sağ olun ə, və bu barədə bir neçə video görünür biz paylaşacağıq.